Prezident İlham Əliyevin adadakı çıxışında ən mühüm məqam İrəvana qayıdacağı sözləri idi. Əgər biz Zəngəzur dəhlizinə qayıdırıqsa, əgər biz bu yolu istifadə ediriksə, niyə də biz İrəvana qayıtmayaq? Zaman gələcək biz bunu edəcəyik. Mən mövqeyimi təqdim edirəm. Bu açıqlamanın 3 şifrəsi var. 1. Çoxlu suallar qalsa da Qarabağ münaqişəsi bitib. 2. Qarabağdan sonra əsas hədəf olan Zəngəzura qayıdışa start verilib. 3. Azərbaycanın yeni strateji hədəfi İrəvana qayıtmaqdır. Prezident İlham Əliyev mövqeyimi təqdim edirəm deməklə, əslində dövlətin strateji hədəfini təqdim etdi. Hadisələrin inkişafı xüsusilə diqqət çəkir. Dünən Prezident Hərbi Qənimətlər Parkının açılışını etdi. Bu yeni strateji hədəfin açıqlamasında öncə Ermənistan üzərində qələbəni əyani şəkildə nümayiş etdirilməsi idi və bir gün sonra hədəfi müəyyənləşdirdi. Niyə İrəvan? Bu hədəfin şifrələri nədir? Birincisi, hər bir dövlətin daim canlı qalması üçün mütləq strateji hədəflərə ehtiyacı var. Qarabağ münaqişəsinin həllindən sonra 30 illik hədəfimiz başa çatdı, indi hədəflərimiz böyüyür. İkincisi, Azərbaycan dünyaya tarixi torpaqlarından vaz keçmədiyini elan edir. Üçüncüsü, belə hədəfin qoyulması Qarabağda ikinci erməni dövlətinin yaradılması planını alt-üst edən Azərbaycanın tarixi torpaqlarında yaradılmış Ermənistanı təzyiq altında saxlamaq strategiyasıdır. Hədəf taxtasına İrəvanı qoyanda ermənilərin Qarabağ iddiası arxa plana keçir. Ermənistan üçün bölgədə var olmağın yeganə yolu Azərbaycanla normal münasibətlərdən keçdiyi reallığı yaranır. Bakı ən yaxşı müdafiə hücumdur prinsipindən hərəkət edir. Dördüncüsü, İrəvan hədəfinin geosiyasi dəyişikliklərə söykənən reallığı var. 100 il öncə dünyanın dəyişdirilən siyasi xəritəsinin 100 il sonra yenidən dəyişə biləcəyini perspektivləri yaranıb. Əliyev ola biləcək dəyişiklikləri anlayır və öncədən hədəfləri müəyyənləşdirir. Və mən demişəm ki, biz oraya tankla qayıdacağıq. Mən deməmişəm ki, biz oraya tankla qayıdacağıq. Mən demişəm ki, biz qayıdacağıq sözləriyle yol xəritəsini təqdim edir. Zəngəzurda möhkəmlənməklə cənuba çıxışı, Gürcüstanda möhkəmlənməklə şimal çıxışı nəzarətə götürülür və Azərbaycanla Türkiyənin arasında qalan Ermənistanın qarşısında seçim qoyulur. Sağ qalmaq üçün iddialarından əl çəkməli, normal münasibətlər qurmalıdır. Sərhədlərin açılması ilə Ermənistanda Rusiya təsirini Türkiyə təsiri əvəzləyir. İqtisadi rıçaqlarla asılı vəziyyətə salınır. Bakı və Ankaranın Ermənistan daxili siyasətində rolu gücləndirilir. Bu istiqamətdə proseslərin getdiyi məlumdur. İrəvana aparan yollar bunlardır və Əliyevin dediyi kimi tarixi torpaqlarımıza tank üzərindən yox, tankdan daha güclü olan siyasətlə qayıdacaq.